Mövgelerinizi elden vermeyin. Kulyabanıla! Gulyabanlılar təşkilatlanır və yeni qüvvə ilə bizi məhv eləməyə can atırlar. Yeni başçıları var, adı da Mariusdur. Onlar uşağı tapıb qanını əldə eləsələr, Marius məğlub edilməz gücə sahib olacaq. Belə hücumlar heç vaxt olmuyor. Əvvəllər Marius da yox idi. Onda onu qorumağıma kömək eləməlisən. İsmaracımı qəbul elədin? Şimala tərəf getməlisiniz. Siz bura savaş gətirdiniz. Marius. Qızını qorumaq istəyirsənsə, sən gərək indiyə qədər heç bir əskərin keçmədiyi yolu dəf eləyəsən. Ola bilməz. Onu heç kim saxlaya bilməz. Mənə yalnız onun qanı lazımdır. Onun qanı hamımızınkından pakdır.